Bugün sizlərlə Azərbaycan Respublikasının iqlim tipləri ilə təkrar eləyəcəyik. 11-lər ekrana yaxın əyləşin. Sabah imtahana düşmə potensialı çox yüksəkdir bunun. Gəldi irəli. Deməli, birinci arasından başlayaq. Azərbaycanda 9 iqlim tipi var. 50% sahəni yarım-səhra quru çöl iqlim tipi tutur. Yarım-səhranın 2 yarım tipi var Azərbaycanda. Qışı mülayim keçən, bir də qışı soyuq keçən. Qışı soyuq keçən Naxçıvanın Araz boyu düzənlikləri. Burada 7 dənə düzənlik var. Deməli, Sədərək, Şərur, Böyükdüz, Naxçıvan düz, Gülüstan, Yayçı və Ordubad düzləri. Azərbaycanın əsas hissəsində böyük bir hissəsi qışı mülayim keçən yarım-səhra quru çöldür. Müvafiq olaraq Samur, Dəvəçi, Şollar, Yaşma düzü, Abşeron, Qobustan, Kür, Araz ovalığı bütövlükdə, Aşağı Araz boyu düzənliyi bütövlükdə, Ceyrançöl, Acınohur, Gəncə, Qazax, Qarabağ düzləri, Hərami düzü. Bax, bu hissə Azərbaycanın əsas yarım-səhrasını təşkil edir. Gəldik mülayim isti iqlim tipinə. Mülayim isti iqlim tipi 3 yarım tipə bölünür. Yayı quraq keçən, qışı quraq keçən və bərabər yağıntılı. Yayı quraq keçən mülayim isti iqlim tipi Azərbaycanda 3 dənə yerdə yayılmışdır. Bunlar gəlin görək hansı ərazilərdədir. Müvafiq olaraq deməli Lənkəran ovalığı və Talış dağlarının dağarası çökəkliklərində, Böyük Qafqazın cənub-şərqində, Şamaxı xüsusən də İnzibati rayonu ərazisində, Kiçik Qafqazın cənub-şərqində, Xocavənd rayonu ərazisində və qismən də Füzuli rayonu ərazisində mövcuddur. Çox kiçik bir ərazini əhatə edir. Deməli, qışı quraq keçən mülayim isti iqlim tipi, ümumiyyətlə qışı quraq keçən iqlim tiplərində daha çox biz Kiçik Qafqazın dağətəyi hissəsində doğru gələcəyik. Və eyni zamanda Qanıq Əyriçay Böyük Qafqazın cənub-şərq yamacında müəyyən bir hissəni əhatə edir. Əsasən burada Qanıq Əyriçay testlərdə daha çox istifadə olunur və Kiçik Qafqazın dağətəyi düzənlikləri. Bərabər yağıntılı mülayim istiyə gəldikdə isə bu Böyük Qafqazın cənubunda 600 metrdən 1500 metrə qədər Qusar maylı düzənliyi və Talış dağlarının ətəklərində mövcuddur. Naxçıvan Muxtar Respublikasında mülayim isti iqlim tipi mövcud deyil. Yayı quraq keçən soyuq, qışı quraq keçən soyuq və bütün fəsillərdə bol yağıntılı soyuq iqlimin yaran tipləridir. Yayı quraq keçən soyuq deyəndə biz yalnız və yalnız Naxçıvan götürəcəyik və eyni zamanda Talış dağlarının İran sərhədində, Talış şəklində mövcuddur. Qışı quraq keçən soyuq iqlim əsasən Kiçik Qafqazın orta və qismən hündür dağlıq hissələrində mövcuddur və yan silsilədə, Böyük Qafqazın şimalında yan silsilədə, bütün fəsillərdə bol yağıntılı soyuq iqlim isə yalnız və yalnız Böyük Qafqazın cənubunda 1500 metrdən 2700 metrə qədər olan hündürlüyü əhatə edir. Azərbaycanın dağ tundra iqlimi 2700 metrdən yüksək ərazilərdə Zəngəzur silsiləsi, Qarabağ yaylası, Murov dağ silsiləsi, Baş Qafqaz və yan silsilənin hündür dağlarında dağ tundra iqlim tipi mövcuddur.